بسم الله الرحمن الرحيم. السلام عليك يا أبا عبد الله، السلام عليك يا ابن فاطمة الزهراء. Demirəm məşhurid oldur gedək. Sınav vurma inşallah xilas. Sınav vurma çox axır inşallah. Demirəm məşhurid oldur gedək. Mən demirəm məşhurid oldur gedək. Heç demirəm ürqəyəm olur gedək. Heç demirəm ürqəyəm olur. Heç demirəm ürgəyəm olur gedək. Əbəlfəz əlin yoxdur təkə elə çiğnimə. Düşmən görür, düşmən görür, yavaş yavaş dur gedək. Gördürər Allah, gördürər Allah, qıraqdan əl çalırlar. Əbi Əbdillahın yaman günüdür. Gördülər əl çalırlar, daş atırlar, gülürlər. Nə daş atanlara baxdı, nə gülənlərə baxdı, nə əl çalanlara baxdı, dedi. Qəhrəman qədrimi sındırmayın, yaralıyam yolum üstə durmayın. Mən xəncər yarasına oxadızım, namərdlər dil yarası vurmayın. Namərdlər dil yarası vurmayın. Anam gəlib məhəbbət etdi qardaş, çətin zaman həraya getdi qardaş. Medar iftiharidir sinəmdə, gözüm qolum su üstə getdi qardaş. Gözüm qolum su üstə getdi qardaş. Gəldi İmam Hüseyin Əbəlfəz ağanın yaralı başını aldı, dedi bizim üstünə. Dedi Əbbas, səs ver səsimə qədrimə qardaş tələsən var. Səs ver səsimə qədrimə qardaş tələsən var. 17 nəfər bir yaralı başı kəsən var. Mənə bu məhdil ali deyirin, boşdu yubanma. Cahi deyib o, cahi deyib taş bədənində. Qansu təcaxır, toprağa qardaş bədənində. Təxir eləsən, ağlamaram peykərim qolsuz qalır. Ağlamaram peykərim qolsuz qalır. Ağlamaram nənəm olsuz qalır. Bu qəm mənə müşkül olub hər nədən. Mən gedirəm Hüseynim yalnız qalır. Mən gedirəm Hüseynim yalnız qalır. İnşallah duramın bir sinə vuramın. İmam Hüseynin adı gəldə İmam Zaman, İmam Səccad ayağa qalxar inşallah. Altdan düşəndə yaralı səqqam. Altdan düşəndə gəldi məqidə Həzrət.
Shine.